Yoldaş komandir, silahlı əsgər Qeyrət sizin əmrinizlə gəlir. Yaxın gəl. Bilirsən bu neçə yaşlar? 15. Səngərdən çıxara bilmirəm. 10 dəfə qovmuşam, gəlib görmüşəm ki, yenə səngərdədir. Patron lazımdır, avtomat lazımdır. Şəhərini qorusun, arvad uşağını qorusun. Mən bilmirəm, cəmaatı yola verim, erməni ilə vuruşum, yoxsa sizin göndərdiyiniz nazirlərin qulluğunda durum. Bıraq bunu. Necə yəni bıraq? Mən arvad davası eləmirəm. Biz torpaq davası eləyirik. Ayrıldı oğlan. Yaxın düşmə dedilər. İcazə ver, məlumat verin. Buyur. Mən Ağqulaqda posta idim. Ermənilərin bir BTR-i, bir granatyotları, iki dənə də pulemyotları var. Saylarını dəqiq bilmədim. Az deyirlər. BTR 360 adındır. İtoğlu yaxşı işləyir. Məni vurdular, ha? Qorxma, boş şeydi. Qardaşımı gör haqqı boş şeydi. Gəl gəl! Geriyə qaydırın! Geriyə qaydırın üç uşağı! Qaydırdılar!